Niye İmam Hüseyin Aleyhisselam'a sine vurmakla öz canınıza ziyan vurursunuz? Bismillahirrahmanirrahim. Məhərrəm ayının içərisindəyik və ortaya atılan şübhələrdən biri də İmam Hüseyin Aleyhisselam üçün sinə vurmaqla özünüzə ziyan vurursunuz, xətər vurursunuz. Bu videoda buna dair dəlillər və cavablar nəzərinizə çatdırırıq. 1. Niyə bu vəhabi xislətli olan şəxslər ki, video rolik düzəldirlər, şəhid analarının videosunu əlavə etmirlər. Ancaq Hüseynçilər, o şəxslər ki, Kərbəla ziyarətinə gedir, İmam Hüseyn aşiqidi öz sinəsinə döyür, o videoları düzəldib təxribat yaradırlar. Şəhid analarını az görmüşsünüz, sinə vururlar İmam Hüseyn əleyhissalam üçün. Allah Taala bu şəhid analarını, ailəsini, şəhidləri elə-belə seçməyib. Allah bilir hansı ailəyə bu ləyaqəti versin. Əgər vicdanınız varsa, doğru düzgün bir video düzəldin. Niyə şəhid ailələrinə bəs, analarına bu etirazı etmirsiniz? Onların bizim gözümüz, başımız üstündə yerləri var. Siz təxribat törədici şəxslərsiniz. Əgər bir məsələni ortaya çıxartmaq istəyirsinizsə, haqla, ədalətlə, düzgünlüklə edin. Bilirsiniz ki, şəhid ailələrinin o nifrininə, xalqın, İlancı olan şəxslərin nifrininə tuş gələrsiniz, ona görə də şəhid analarının sinə vurmaqlarını əlavə etmirsiniz. 2. Əgər 1-ci Qarabağ müharibəsində, 2-ci Qarabağ müharibəsinin əksəriyyəti çoxu möminlər idi, hüseynçilər idi. 1-ci Qarabağ müharibəsində o qədər də media, telefon inkişaf eləmədiyi üçün kadrlar azdı namaz qılanlardan və s. Amma 2-ci Qarabağ müharibəsində biz minlərlə videonun şahidi olduq ki, İmam Hüseyin Aleyhisselam üçün sinə vururlar, şeir deyirlər, İmam Hüseyin Aleyhisselamın bayrağını Şuşada, digər məscidlərdə, cəbhədə dalğalandırırlar. Bu cavab da birinci verdiyimiz cavab kimidir. Əgər ədalətlisiniz, o zaman bu kadrları da əlavə edin. Bizim qardaşlarımız, o şəxslər ki, Qarabağ ruhunda vuruşdu, onlar çoxları hüseynçilər oldu. Bunu dost da bilir, düşmən də bilir və açıq aydın bəllidir. Heç kim bunu gizlədə bilməz. 3. Bu bir mənəvi işdir. İnsan İmam Hüseyin əleyhissalama sinə döyməklə öz mənəviyyatını yüksəldir. Əgər İmam Hüseyin əleyhissalama bir şəxsin eşqi ola, İmam Hüseyin əleyhissalamın məktəbini tanıya, haqqında mütaliə eləyə, o sinə vurmaq səbəb olacaq ki, Allaha daha da bağlı olsun, İmam Hüseyin əleyhissalamın məktəbini daha da yaxşı dərk eləsin. Çünki İmam Hüseyin əleyhissalam zülmə məruz qalıb. İmam Hüseyin əleyhissalam dini müdafiə edib, İslamı. İmam Hüseyin əleyhissalam canından keçdiyi Allahın dini yaşansın. Bu sinə vurmaq da səbəb olur ki, biz zalim olan şəxslərə beyyət etməyək və məzlum olan şəxslərin yanında olaq. Necə ki, İmam Hüseyin əleyhissalamın atdığı addımlar bizə bunu göstərir ki, məzlumun yanında ol, zalimin qarşısında. 4. O şəxslər ki, deyir, bəs öz canınıza ziyan vurursunuz, niyə bir dəfə də olsun o baxıyorlar ki, ağızlarından, burunlarından, üzlərindən qan çıxır və bir-birinlə savaşırlar, bu barədə heç bir etiraz etməyiblər, video düzəltməyiblər, yalnız İmam Hüseyin əleyhissalamın xəttində olanlarla düşmənçilik ediblər. Niyə? Çünki İmam Hüseyin əleyhissalamın xətti izzət verir, insanı ucaldır, insana məqam verir, insana bəsirət verir, düşüncə verir, istiqamət verir və düşmən də bundan narahatdır. Əgər mərdsizsə, o zaman etiraz eləyəndə insan bilməlidir hansı şəxslərə, kimlərə etsin. İmam Hüseyin əleyhissalamın məktəbinə dil uzadan Allah ona bəla nazil edəcək. Bu dəfələrlə tarix boyu və bu illərdə də şahidli olmuşuq. 5. Əgər cana vurmaqdan söhbət edirsinizsə, onda bu şərab içməkdir, narkotik maddələrdən istifadə eləməkdir. Bunlar da cana ziyandır. Bu barədə videolar düzəldin, bu barədə status paylaşın. Niyə bunları etmirsiniz? Elə canınız ancaq bu fikriniz, dərdiniz hüseynçilər olub. Niyə ədalətli qəzavət etmirsiniz?
Niye bir şeyler ki daha çok fesadı var onları etmirsiniz? Bu bir sinə vurmak günahdır, şirkdir, cana ziyandır. Harada cana ziyandır? Sinə vururam, mənim heç biri canıma ziyan deyil, mənim mənəviyyatım yüksəlir. Mənim İmam Hüseyn əleyhissalama eşqim çoxalır. İmam Hüseyn əleyhissalamın məktəbini bütün dünyaya yayıram, çatdırıram. İmam Hüseyn əleyhissalamın əzasını saxlayıram. Əgər Quran ayəsinə əməl eləmək istəyirsiniz, bəs niyə hicab ayəsinə əməl eləmirsiniz? O bir şəxs ki, çox açıq-saçıq geyinir, geyiminə riayət eləmir, bu bütün cəmiyyəti fəsada bürüyür. Televizorlara baxın və yaxud da sosial şəbəkədə neçə milyon izləyicisi olan əxlaqsız şəxslərə. Bunlar cəmiyyətdə fəsad törədir, cəmiyyətə ziyan vurur. Ən böyük ziyan budur. Bir şəxs ola bilsin sinə vursun, deyək ki, öz canına ziyan vurur sizin fikrinizcə. Bu sinə vurmaq heç də ziyandır. Videonun əvvəlində izah elədik. Sonunda da dəlil gətirərik. Amma bir şəxs götürür, bütün cəmiyyətdə fəsad yayır. Cəmiyyəti pozur. Öz geyimi ilə, danışığı ilə. Cəmiyyət bunları tənqid eləməlidir. Nəinki fərdi bir şəxsin üzərinə düşsün. 7-ci dəlil hədisə əsasəndir. İmamlarımızın buyurduğuna əsasən, onların başına gələn hadisə. Baxın, imamların etdiyi addım, dediyi söz bizim üçün höccətdir. Çünki imamlar məsumdur, səhv və günah etməzlər. Və biz, əgər bir addım atırıqsa dini cəhətdən, nə edirik? Onların sözünə söykənərək bir şey deyirik, addımı atırıq. İmam Kazım əleyhissalam şəhadətə çatanda onun qulamı vardı. O qulama bir əmanət vermişdi. Dedi, mən şəhadətə çatanda onu İmam Rıza əleyhissalama verəsəm. Qulam İmam Rıza əleyhissalama onu verəndən sonra başladı ağlamağa, öz üzünə, başına vurmağa. O zaman İmam Rıza əleyhissalam buyurdu ki, çox da səs-küy eləmə. Yəni, xəbərdar olarlar və başqa problemlər yaranar. Yaxşı olar ki, gizlin qalsın. Amma imam ona demədi, başıva vurma, üzvə vurma. Niyə bu işi görürsən? Əgər imam desəydi bu sözü, bəli, deməli bu səhv işdir, yanlış işdir, günah işdir. İmam onu o etdiyi addımdan çəkindirmədi. 8. Kərbəla vaqiyəsində bu hədisdə İmam Səccad əleyhissalamdan nəql olunur. Deyir, bibim Zeynəb öz başına, üzünə vurdu bu qədər müsibətə görə. Yəni Yezidin etdiyi zülmlərə görə. Xanım Zeynəb əleyhissalam buyurur, mən Kərbalada gözəllikdən başqa bir şey görmədim. Bu ki, Allaha görə onlar canından, malından, övladlarından keçdilər. Bu, yəni gözəllik. Çünki İslam yaşayır. Çünki insan şəhadətə çatır. Allahı tapır. İmam Hüseyn əleyhissalam gəldi, ona təsəlli verdi. İmam Hüseyn əleyhissalam ona demədi ki, başıva vurma, üzvə vurma, sinəvə vurma. Bu da ikinci dəlil. Bu kimi dəlillər Əhl-i Beyt əleyhissalamın həyatında doludur, çoxdur. Bizdən bu qədər, siz də bunları qeyd eləyin, paylaşın, sosial şəbəkədə bu günlərdə aktiv olun ki, düşmən öz istəyinə nail olmasın. Vəhdətimiz, birliyimiz olsun. Bizim nəyimiz varsa Əhl-i Beyt əleyhissalamın sayəsindədir. Əgər bu günlərdə istəyirsiniz az təminatlı ailələrə, şəhid ailələrinə xidmət görsədərsiniz, qeyd olunan hesaba 1 manat, 5 manat nə qədər imkanınız çatırsa, pul köçürün ki, bir yerdə Qədirxum bayramı kimi xidmət görsədə bilək. Bunu da nəzərdə çatdırın ki, səhifədə 4 mühüm video var. Mütləq o videolara baxın. Məhərrəm ayında vəzifəmiz, əməlləri, toy eləyənlərə cavab və niyə bir ərəbə yaz saxlayırsınız deyənlərə cavab. Mütləq izləyəsiniz. Bizləri də öz dualarınızda unutmayın. Ya Əli, Allah amanında. Zehninizdə olan suallara cavab, həyatda istiqamət, ailədə yaşam tərzini bilmək istəyirsinizsə, qeyd olunan kanallara abunə olun.